Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Bu dəfə mən salamlama eləməyəcəm, qələt elə, ucu 5 dəfə dalbadalma eləmişəm. Hər kəsə salamdır, Interceptum kanalına baxırsınız, arxa fonda eşitdiyiniz qoyun səs, mağın səsidir. Mini game tapdı. It Takes Two oyununa davam edirik, bəli. İndi qızın otağına gəlmişik və mini game, Tetris. Super tank istər, ooo qəşəy. Lob grenades at Cody. Davay. Teman tutmadım. Ohoho, bu nə da? Tank oyundu. Bu nə da? Bu nə tər oynuyorlar? Başa çıxdım. Mən də başa çıxdım. Köpoğlun texnologiyası. Mən də öldüm. İlişdim. Sasaykudasay. The Art of War. Eskiye yetti, gəl. Mini gamelerde 3-2 oldu. Hop, yıxıldım. Tərcüm eləmə yattan çıxdı. Bayaqdan danışırlar bunlar. Qoyun danışırlar, kefirə. Bu nədir? Bu oyunu qış etdi. Ulduzları sevirəm. Fikir ver, mən bu tərəfə fırlayıram, sən o biri tərəfə. Bura bu tərəfə. Nəysə, gəl. Getdik. Biz evin içində necə fərqli olduğumuzu göstərir də oyunda. Nice, mən onu deyirəm də. Götümlə işığı söndürəm. Amma mən mədəni şəkildə söndürürəm, görsən. Bırat, yəni də sən qız oyuncusun, mən oğlanım. Yuxarı, buna bax. Hop. Gözdə görmə. Bu nədir mən söndürüb qoşuram bayaqdan? Bilmirəm, amma mən bu yuxarı çıxmışam. Burada oyuncaqlar var yekə. Hey, Cody, bura gəl deyir. Gəldim də. Buna bax. Ayda. Şeydəkilər deyil bu. Adını sən deyə, A Way Out. Bunların birinci oyunu yox idi mi? Birinci yox, bundan əvvəlki oyunu. Odur. Odur. A Way Out'dan. Göndərmə ediblər. A Way Out'un qəhrəmanlarıdır. Bu arada mən Septimə çoxdan hələ təklif edirdim ki, oynayıq A Way Out'u. Bu video çox, A Way Out çox popülər olsa, məncə oynayarıq. Olar əslində, niyə də yox? Bu nədir? Mən bayaqın qoşuram, bilmirəm nədir bu. Şeydir, bax içində planet fırlanır. Nəsə, getdik. Burası qız niqruşqalardır. Lampa bu da doğru. Lava lampa. Mən ondan istəmişəm həmişə. Birinə hətlə bir adama hədiyə eləmişəm. Amma özümə hələ də almamışam. Bir dənəsini almaq lazımdır. Çox zor bir şeydir və qoyursan stolun üstündə. Qızın otağında nələrdir bu olar? Hərəsindən özdə neçə dənə? Bir dənə də mini game. Qəşəy. Mən dıvıyam, ovam, sən desən. Override. Tetris, yoxsa nə? Mən hansıyam? Mən pəmbəyəm, sən. Mən pəmbəyəm. Qəşə, haq eləyirik. Mən pəmbəyəm. Haq eləyirik. Deyirmə elə bilirəm, haq eləmək bundan çətin olacaq. Deməli, buna gəlməlidir. Yox. Gəl, təbəssüm belə. Buna smile, bunu da smile eləyirik. Counter hack indi şey etir. Tez tez, yeni vur. Davay, vur, sən də sıx. Mən vururam, sıxıram. Nə oldu? Nə baş verir? Bilmirəm nə, amma qızı tərcümə eləmə, mən neçsən kişinin tərcümə. Ay, birə, doğrudan. Nə baş verir? Fardayıq. Həmin o babuyun. Mümbəbü? Mən sən almışam muzeydə, yalancı. Roz mən aldı. Və xüsusi missiyə təyin elədi. Mən Rozanı qorumalıyam. Qaranlıq kosmosdan. Biz hamımız Rozu qorumaq üçünük. Yalan dənişmə. Sizin missiyanız onu ağlatmaqdır. Oyda, mənim səsini qoşdum. Hansı pis planetdən gəlmişsiniz? Yox. Səhv anlaşılma var.
Sadəcə Rose'un gözyaşları lazımdır. Siz Rose'dan bir dənə də gözyaşı çıxarmayasınız. Siz buradasınız ömrünüzün sonuna qədər. Həmşəlik. Bu hər səsləndirmə eləyirik. Həmşəlik, eşitdin? Həmşəlik? Panik atakı var bu xiyarın. Nə yeməliyik? Deyir, kosmosda işləmişlər. Yaxşı da, Cody. Biz tupoy olma, biz kosmosda deyilik. Bəhardayıq. Qulaq az, qulaq az. Rozla mən burada oyuncaqlarla oynamışıq çox. Biz onu tapmalıyıq. Hopa, oradadırlar. Diyam, bunlar hər chapter'da ayrı bir mexanika verirlər. Yəni, hə da, ben nə deyirəm? Utility. Çoxlu sistem mexanika da var burada. Oo, böyüyürəm. Möhtəşəm. Mən qaytarım, mən normal. Bu nədir? Mənə nə verəcələr işlətməyə? Deyəsən hoppanmaq şeyi. Gravitasiya. Ha. Yapışacaq divara. Oy, bilin. Haha. Deyir, niyə bütün qəşi şeylər səndə olur? Septim, sənə bir şey deyəcəm. Biz bu oyunu qutarandan sonra bir dəfə də şeyini oynamalıyıq. Mən qızla, sən oğlanla. Yox. Yox. Buna bax. Yuxarıya bax. Görürəm. Təmə bax. Nə zor də. Papa eləcəyəm. Səsimə bax. Nə xüsusdur, gedir, davam eləyik. Davam eləyik, davay. Mən bir də istəyirəm qızla oynayam bu oyunu. Özünün ki, o batinkaları mən istəyirəm bunu. Öldük. Geçsin, burada mən görməliyəm. Sən öldün, Murat, mən yox. Mən keçməliyəm o qapının 11 tərəfinə. Aa. Ayda, bütün başım kaş oldu ya. Ayda, çox zordur, mən istəyirəm hoppunmaq. Baba, burada sən lazımsan, bax. Böyük deyil. Sağırda mən, nə tərsən mən açmalısam buranı. Qəşən sualdı. Gör, oralarda balaca deşik meşik yoxdur. Gözə. Məncə sən açmalısam qapını. Qapını açmaq üçün də düymə lazımdır. O... Qapını açmaq üçün deyil, nəsə belə. Başqa orada yoxdur işlə. Deyil, məcbur qayıdıb baxıram. Aaa, puta gördüm. Birəm axı. Gək keç, balacalaş keç. Balacalaş keç, ay sağ ol. Keçdim, sö, böyüyü. Qəşək. Nə işə saldın sən canım, başım fırlandı. Mumba bunun kommunikasiya mərkəzi olmalıdır. Kontrol otağı lab başladı. Uyda, bu nə dala hardayıq biz? Nədir, bir dənə də minigame? Yox, prosto mutlaka. Buna bax, ora bax. Bunu mən basıram, yaşıl sən bassın. Arxadan alma deməlisən. Yox, deyir batareyka yoxdur. Daş yoxdur. Amma orada sən lazımsan. Sən balacasan, sən girməlisən onun içinə. Okey, gözlə. Balaca qapı var, görsən. Hey, böyüyü qayıt. Aysa, indi orada balacalaş. Daşı yerinə sal. Ay, sağ ol. Sağ olun. Bəlin. Vəsio, işə saldıq, düz elədik. Mini game zat deyil. Burada böyüyə bilərəm. Hə. Böyü görüm, böyü görüm. İçəridə böyüdüm, görmədin, nə oldu? Yox. Ayda, balazı birə boydasın, buna bax. Hıhıhıhı. Bugün sən də kamerada necə görünürəm. Oyda, çox balca deyək. Buna bax, silikan ucundasın. Ahaha. Bugün bir yəqə bura, bir şey yoxlamaq istəyirəm. Raket uçdu bax. Sən üstünə tullana bilərəm. Nə olur, tullan görüm. Heç nə dolmur. Gözə. Heç nə dolmur. Bəlin, orada nə isə qoşa bilərdik bu arada. Burad, nəyi, harada heç nə qoşmursan? Burası space-ə sıx. Space-ə sıx, yəni yuxa hoppanmağa.
Hoplanmağı sıx da. Ha, yox, böyük girmək olmaz. Öldüm. Lom. Lom. Bu nə də? Tak. Bu nə idi? Portallar var burada. Hansı portala giririk? Nə mal birini seç. Buna girək. Buydu. O, təzyiq edərmək təşəmdir. Möhtəşəm yox, ey. Incredible da, inanılmaz möhtəşəm sinonimdir. Bax, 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 bax. Bir-birinin sinonimlərdir, belə baxanda eyni zibildir. Ha, nice. Nə? Tak. Mal. Aa! Və mən dirilə bilmirəm. Aa, başa düşdüm. Nə yaxşı. Deyən, ey, çətin deyil. Burası vaxtında tutul, nə çətindir. Vaxtında tullandım amıq. Balacalaşmalısan sən də. Ya da yox, çöməlməlisən, çöməlməlisən. Ya nə çöməlmək? Ya hoppanmalıyam. Göstərəcəm indi sən. Sən də hoppanmalısan. Hoppandım bilet, hoppandım. Görsən, mən hoppanırıram. Hə, gördüm. O mən təsək pis hoppanam. Hoppan indi. Ay, öl, öl, öl tez qaydaqdın ha. Öl tez qaydaq, qurban olun. Xiyy, arxada qalmışam. O da diriləcək. Ay, yox. O tərəfdə. Ay, nə zordur. Biri keçəndə o biri. Ay, sağ ol. Ona görə saxlamadım da. Brat, soxdum içim oynadım. Mən də buna görə də özüm bəyəxtə ölürdüm. Qəsdən ölürdüm ki, şey olsun. Sən öləndə. Aa, bir dəqiqə. Gözlə. Keç. Qəşək. Biraz qabağa. Hmm. Niyə eləməliyəm indi? Nə, Murat, nəsə sən eləməlisən orada? Aa! Yox. Çıxıcıyorum yuxarı. Olmur axı. Bax. Yeki olanda hoppan. Elədim də. Bulla. Bəlkə burada. Yox, yox, burada. Nəsə sən orada nəsə eləməlisən. Vo, görürsən? A, deyəm, mən nətər eləyəm onu. Mənim kimi də belə. Aaa. Bu nədir? Ha, eyni vaxt eləməliyik. 1, 2, gözlər. 1 idi. 3, 2, 3. Qəşək. Nə oldu? Yerimizi dəyişdik burası da. Ooo, yenə sevdim. Qəşək. Qəşək, qəşək. Dəyə, erişdik, getdik. Bu nədir? Nə, gəl bura. Hara gəlim, bax. Təkəri fırra da. Bildim, bildim. Fırlamaq olmur axı? A, bir dəqiq olur. Fırra, fırlamaq lazım idi böyük olub, ha? Gəldim. Gəl. Gəl. Ha. Gəl sən. Deyam, bildim, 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 bildim. Naşıq yerləşdirirdim. O nə tər oldu? Gözləm. Oh, der, çox. Bəsdə. Davay. Bir əzlə. Gözlə, tutum. Ba, indi. Yox. Yox, bir əzirəm. İndi. Qaşaq. Qaşaq. Getdik.
Davay davay da world greatest dedi ona bak. Dünyanın en büyük atanın. En büyük atası. Dünyanın en büyük. Ey, ben kuruşkamı kırdım. Hadi deyir tezesini alarsan sonra. Roz alacak tezesini deyir özde. O kuruş. Mən necə keçim indi ora? Çox yaxşı sol. Böyük keç. Peki belə. Balacalaş deyir. Aa, aradakı şey görmürsən deşiyi. Piş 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 neydi bəs? Aa, öldüm. Mal. Aa! Gel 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 bura. Hep o tar. Böyü damıq. Böyü. Sen ben büyümeyi olmuyor. Gel hoppan. Ay yaşa. Ona bak. Davay. 3, 2, 1 davay. Attı ve intihar elədi. Oho. Bu zordu. Fizikanın anasını ağladılar. Oo, okey dedi. Ve bir de. Oy da. Bu ne dala bu? Sen eysen onu. Bir yer değil idi. Get tuh. Aa, yen etsine gir onun. Ne? Gel. Ben de bunu vururam. Hı hı. Oh, bizi qaytardı. Qaytdıq. Platformer keçdik biz. Aa. Aa, hər portalda deməli gedib tamamlamalıyıq ki yansın. Bildim, o... Ay, bunu elədik, bu yaşıldı. 2 dənəsini də eləməliyik deyir. Tak, bura qaldı. Aa, 3 dənədir də hə. Mən girdim ucu. Orada deyiləm, mal, orada deyiləm. Hansındasan bə? Planetdəsən də düz gəlirəm. Hə, düz. Uy da, nə qəşək də, planetarium. Oh, hoppa. Yenə en sevdiyim. Qayıtdım. Gözlə hoppa malıyım deməli burada. Aha. Tak, Jupiter'e gəlib çıxdım. Mən də yerə qayıtmaq istədim. Ha, buna bak. Bu əlin nə zordur burada. Uyda, yerdəki, yerə var bir dana planet azada. Biləm. Qəşək. Mən gəldim, mərkəzə çatdım. Plan, uçdum bir dana raket. Ox, nə partladı. Bir dana əslində uçurdum. Aa, mən böyüməliyəm. Böyüməlisən, brat. Mən də tək oyunda yox, amma nəysə. Bax, şapalıq qoyuram buna. Sonra tərəfə. Böyüyü deməli şapalıq qoyuram. Wrecking ball. Vur görüm, mənə uçurdacaq. Yox, heç yerindən tərpə. Belə oyuncaq kimi qoyublar. Tak, buradan deməli bura gəlməliyik. Əmin sən oyuncaq kimi. Bəlkə ikisini də ardıcıl vurmalısan. Sən bura gəlməlisən deyəsən. Hara? Bax bura yuxarı sən çıxa bilirsən. Hara? Mən bildiyimə görə. Bax bura, bax bura. Mən hardayım ki, ay malım. Bax bura yuxarı. Gör çıxa bilirsən ora. Aa. İndi mən səni tərpət etməliyəm. Gözlə, gözlə. Yandakı şara, yandakı şara, yandakı şara. Aysa. Aysa, gözlə səhv elədim. Nəysə, tutdum temanı. 3. Gözlə də. 3. Hop, vur. Davay, indi gəl onu o bir tərəfə istiqamətə. Gəlim, gəlim. Bu tərəfə vurmalıyam. Qarşı tərəfə, qarşı tərəfə. Qəşək. Həh, burdan sonra nə? Orasını sən bilərsin. Ah, gördüm. Sən oradan görürsən. Gördüm, gördüm, gördüm.
Bilmirdim cross'ta belə eləmək də olur. Oh, düymələr. Oh, düymələr sözdür mü? Hə, səni mən yuxarı çıxarmalıyam, bildim. Ay, so. Aa, gözlə, gözlə, gözlə. Tərsinə, tərsinə. Bir-bir ilə, sağ sol, zigzag. Gözlə görmə hansıdır, gözlə başa düşməliyim, sənin solun. Ay, sal. İndi o birini, zigzagla. Davay, o birini. Ay, yaşa, davay. Bu da belə. Ay, maladiyyət, qəşək. Qəşək. Ты у нас молодец. А как известно, молодцы. Gəldi çıxdı. Nu bilin. Bu qəşəydi axı. Qəşəydi. Gəl. Girdim içinə, ala onu, ha, vəsə. Vurduq. Vur. Qəşək. Yo, bu qədər tez. Soda ikincisi budur, üçüncüsü var bir də. Üçüncüsündə həşərat şəkli var. Yox, birinci daha qəşəydi. Nu, indi kimə nə də? Sən indi platformer həvəskarısan da. Hərəsinin öz yeri var, brad. Çox qısa, bu qısa idi. Bu qısa idi və asan idi. Qısa olma ona, qısa idi. Buna bax bir dənə. Hop. Ulduz. Ay, nə zordur. Oho. Gördün onu? Gözlə. Bu nədir bəs? Aa, bu əsas rikaqdır. O açılacaq üçüncüdən sonra. Aa, deməli... Buna bax, burada kamera var. Buna bax, memun bizə baxır, kamera var burada. Gördüm, gəl. Ayda, burada həşərat şəkir gördüm. Ya da ki, yad planetli. Həh, axolotl. Axolotl oxşuyur, amma yad planetlidir. Nice. Məncə də nice. Nice o des. Ah. Ay bin. Hop. Çopolun texnologiyasına bax. Sifətinə. Bura tələsən təndirə düşür prost. Gördün? Mən axı basırdım. Basırdın deyəndə qaçmalıydın, basmamalıydın. Yox, yəni basırdım qaçmağı da, amma mənə də. A, indi burada indi sən məni itələməlisən qarşı tərəfə ki, mən... Prost, burada iki dənə yeri var da. Birinci sağdakını apar məni. Pozlarıma bax. O birisi tərəfə itələ, o birisi tərəfdən, o birisi tərəfdən. Hala, apara bilirəm. Ya, aparırsan, elə biləm itələyirsən. Bu nədir mənə, maraqlıdır, bu nə verir? Hə, o birisi tərəfə aparmaq üçün. Davay, apar, davam elə. Ay, da, içinə bəhməz. Qaytar şarı, qaytar şarı, qaytar şarı, yıxıldım bilmədim. Ara qaytaram. Qaytar şarın üstünə çıxım da təzdən. Vəsö, sür. Deyir, sevdim bu Tesla plazmasını. Deyir, onda davam elə. Davay, keçir içərdən, apar. Davam elə də, apar da, içərdən apar. İrəliyək. Hə, də. Ayda, qabaqda matras var imiş, hə, o bir də qaytarmağa ehtiyac yox imiş. Maybe. Davay, açsa qaldı, biraz da apar. Vəsö. İndi sən bura çıxarmaq lazımdır necəsə. Hmm, oyda, bu zordan. Sən aşağı gətirirsin, mən üstünə çıxaram. Davay, apar mənə. Apara bilmirəm. Ağıram. Neyə onda? Ha, özü gedir, yoxsa? Bəqə. Gözlə, aşağı düş, aşağı düşür. Aa, bildim, aşağı düşür dana. Bazalaşacağım prosta. Düzdür. Davay. Aydın da zor deyil. Balaca gənəci yaparım da prosta. Gözlə, indi böyüsəm nə olacaq? Davay. Düz bura aparmalıyım səni, bax.
Все. Yo, все değil. Hala bura girdim. Gir de. Gözde. Dedim belki başka nesil de var. Eleyebileceğim. Yok. İyi bu kadar. Все. Ben de derim. Çok eğlenceliydi. O heç de. Ve istiyordum ki biraz da uzansın. İkinci de üçüncü çok kısadı hep. Aslında bir de çok kısadı. Biz burası biraz geç düşündük. Aslında sadece bir şey diyeyim. Ay be, bu sola. Geç sen de o birisi tarafta. Qabaqdakına. Məncə eyni vaxt eləməliyik. 3, 2, 1. Eyni vaxt teması edilmiş malı. Sən öl. O yox. Təzdənlən. O xoşuma gəlir belə şeysiz olmaq. Gravitasiyası. Nəsə dedi ki, xoşuma gəlmir, nə. Mən deyir, mən üçün əyləncəli deyir, sənin üçün əyləncəli deyil də. Bəs dalaşdı, siz ikiniz xiyarar. Görürsən, biz fokuslanmışıq. Burada çıxış yol tapmağa. Hə, collaboration olmalıdır, hə, collaboration. Bla, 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 ha. Hə, bla, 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 ha. Nə qədər tərcümə etsəyəm. Bla, bla. Hə, soxun içində də ikinizdə. Kalabarasiya. Kalabarasiya dedi, çıxdı, getdik. Qıtduq, uçduq. Aşağı, yuxarı, hara? Yuxarı? Burada bir dənə də şey var. Gəl bura. Burada bir dənə... Ah, mini game tapdım. Hani? Mənim yanıma gəl. Haradasın? Tullan. Gördüm. Tak, hani mini game? Gir da portalın içinə. Budur mini game. Haa. Oyda, bu boyda mini game olur ha. Lazer tenis. Lazer tenis. Böyle. Nuka. Necə oynamaq lazım? Temanı tutmadım. Ya, ümumiyyətlə, təxmin belə yaya bilmirəm. Ha? A. Böyle. Aa. Yox. Aa, bir dəfə göstərdilər bizə. Aa. Aa. Duay çətindir. Çətindir. Biləm. Vəbşə danışmaq yadımdan çıxır. Haha, qaşa. Qaşa idi ha, bu deyim sənə. Əfsanəvi idi. Gəl bir dənə. Gəl bir dənə də ləzzət elədi. Mən də deyirəm, birinizdə nə göstərdi bizə? Birinizdə deməli izah edirmiş necə oynanılır. Bu tenis nə əlaqə, onu tutmadım. Hə, nə bilim, şey ötürməli sən də. Tenis fasondur da, ötürürsən. Mən hələ tutmadım tenisə əlaqəsində, amma... Ay, soğumuşuq içimizə. Sən... Soğdan soldan da girir. Söylədim. Hiss elədim, hiss elədim. Çətinləşir get-gedə. Yo, yenə. Sən baxmırdın. Gözüm yaşardı, sən baxmırdın, başa göz qırmırdım. Gəl, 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 vaxt gedir. Bölün. Mən mini gamelərdə yaxşı deyirəm. Ay, yo, 4-2-dir şot, hələ şansın var atı qırılsa eləməyə, 4-2. Yo, mən ümumiyyətlə deyirəm də. Gəl, qutduq. Deyəm, burdan mı olmalıydı? Hə, buna ulduza bax, ulduza bax, burada yenə ulduz var. Və yenə, Gözde, hanı, mən gəl və yenə portallar var. Gəl bura. Mən vururum ulduza. Vur bir dənə. İndi onun partlamağına bax orada. Ona bax, ona bax, ona bax. Böyle, çox qəşəkdir. Kayf. Getduq. Getduq bu tərəfə. Ha, yenə 3 dənə.
Haa. Tak, beni ona göre kısa kısadı. Blendirebilirler mi? Ona göre kısa kısadı da, sen de değinirdin ki niye kısadı. Yok, çünkü maraqlıdır. Maraqlıdır da kısa olmağını istemirsen de. Maraqlı olmasaydı deyirdim, kaş kısa olsaydı. Mesele de bundadır. Aha, raket tapdım. Ben de bilmedim, prosto ya sağdan soldan keçdim. O ne deyir? Tak, Sputnik'a çatdım. Ne? Silahım var. Vur gör qabağa harasa. Neysə. Olmur ki. Bəq oldu. Heç nə eləmək olmur. Kosmos ancaq. Yoxsa nə? Erkini basıram arada. Arada elir, arada eləmir. Bildim. Mən malam. Başa düşdüm indi. Bilmədiyim bir şey denəndə bizə. Ulduz. Yox. Aha. Tapmalısan nəsə. Ulduzu tapmalıyım. Tapdım ulduzu. Pəs nə xeyir oldu? Elə gör. Bunu tapdım. Kızın danışığını tutur. Burada doktor hakim deyir ki, rəqs eləmək nə bilim nəyin şeyidirsə. Dostluq nəsə olacaq. Yadımdadır ki, mamam nənə tam həmsə rəqs eləyirdilər. Çoxdan deyiləmirlər. Eləmirlər. Eləmirlər. Ayda o. Nə olur, kəsmə. Yaxşı, bir dənə balaca söz bıraxaram. Ürəyimsən. Keç, davay. Gəl. Rədd ol, buranı keçir. Burada sənin gücün lazımdır ki, mən tullasın o tərəfə. Kişi oldum elə də. Gəl, gəl. Haradasa kişi ol, azından oyunda kişi ol, gəl. Hoppa. Dom. Aha, buradan sonra nə? Purjun. Tak. Bəlkə səndə salmalıyam orada, gözü görün. İş, doğru, mən də o fikirləşirəm, görün mən neynəməliyəm. Sən oradan tullanmalısan, bunun üstünə mən də tullanmalıyam, bax. Oradan, yuxarıdan elə onu. Bəs mən nə tər tullanım? Aşağı, bax aşağı, or yuxarıdan aşağı və elə. Oturmağı. Yo, oturmaqla. Gözlə. Bəqə bax. Bax, bax belə eləyəsən. Tərsinə, bildim. Axıyar, fərqinədir, sağdan da gedə bilər, neysə. Davay. Ayda, görüşdüm. Dedim, yəqin ki, çox bağlıca olmalıyam. Mənə naliyyət verdi, look at you. Bu babat idi, sənə deyim. Gizlin şeydi, bu arada bu. Bildim. İndi oradan sonrası nədir? Get görüm o tərəfə. Bilmirəm. Vəsə bildim deyəsən. Ya, yox. Yox. Bir davam elə görür, oradan sonrası mən bilmirəm. Bəlkə, məncə ancaq sən gəlməlisən, mən hiç lazım deyiləm. Çünki orada şey var. Pırjının üstündə böyüyüb. Ay, lom, pırjının üstündə böyüməliydin. Bildim. İndi başa çıxdım məndə. Gəl təzdən. Davay, hop. Yox, səhv elədim, dəyən. Bir də vur, bir də tullan. Dəş elədim bir anlıq. I'm sorry, amma mən bunu yenə istəyirəm. Bəsdir. Çox zor idi, bir də eləyək. Ay, bilin. Elədim. Belə atmaq olur, gör, bab elə. Səsini eşitdim. Eşitdim. Yastığın arasına əzilib qalasam dəqiqə, gözlə. Get. Vur. Onun arasına qaldım, gözlə. Aha. Davay. Gözlə. İndi böyü orada. Ay, sağ ol. Davay. Getdik. Nə qəşəng yastıqlardır. Mən də o köhnə kuxna yastıqlardı. Kuxna mebeli var ya, belə divar. Ayda istədim ya, yastıqdan birini. Qocalmışam ya. Hop. Mən ya tutmadım. Çünki malsan. Yox, ey tutmadı. Məndə. Gəl. Sağdan yuxarıdan yenə. Prosto bu dəfə şey eləyəcək, belə görünəcək. Sən buraxmamalısan. İkimiz də. O bayaqçı var idi, fırlanırdıq.
Eyni şeydir, prosto bu dəfə Hoppan. Platformer kimi görmürük. Ayda! Yox, ikimiz de eləməməliyik. Yox, yox, hə. Ayda, niyə tutmadı? Məndə də tutmadı, birdən tutur, birdən tutmur. Hə. Bug var bəlkə. Bug yox, nəsə bilmədim. Bax, məsələn, aaa! Bəzilərini ikimiz də eləməliyik. Bax, fikir ver, sən tutan kimi açılır altdakı da. Hə, birinci sən yuxarıdakını eləmə. Yuxarıdakı desə birinci sən eləməlisən. Növbəylə eləməliyik. Birinci mən. Hə, davay. Gəl. Aa. İndi yuxarıdakı sən. İndi yenə sən, aa. İndi sən. İndi yenə sən. Davay. Deyəm, bu dəfə mən tullandım, amma nəysə, altdakından tutdum sən. Hə, boş ver. Nəysə, işlədi də, əsas az işlədi. Hə, sənəm. Bu da uzun çək daha yoxsa. Gəl. Bu da uzun çəkdi. Davay, gir. Gir. Bas bankana söz ha. Gir bankana zat. Şey var, variantı var. Gir robotun içinə. Əlaqəsi yox idi, burası da soxdum da yəni. Mənə də maraqlıdır, nə əlaqəsi var? Onca soxmuşam içimə. Can elili heç kim heç nə işitmədi. Kəsməyə axotum yoxdur. Wey.